Bizim işimize ağızlarını büzen, iqtisadiyyatdan başı çıkmayan tipler için, ünsürler için budur esas. Dünya Bankı bunu deyir. İlham Əliyevin sədirliyi ilə 2020-ci ilin yekunlarına həsr olunmuş video formatda müşavirə keçirilib. Müşavirə zamanı İlham Əliyev hökumətin iqtisadi siyasətini tənqid edən iqtisadçıların ünvanına birmənalı qarşılanmayan ifadələr işlədib. Gün ərzində bu ifadələr sosial şəbəkələrdə müzakirə mövzusuna çevrilib. Biznes iqlimi, investisiya iqlimi, aparılan islahatlar Dünya Bankı tərəfindən qeyd edilir. Və bundan da əlavə Azərbaycan 10 ən islahatçı ölkə sırasına daxil edilmişdir. Ona görə deyirəm, dırnaq arası, qondarma iqtisadiyyatçılar, xaricdə və burada banlayan dırnaq arası iqtisadiyyatçılar, açın gözünüzü, baxın və dilinizi qoyun qarnınıza, yoxsa yerindən duran bizə dərs deyəcək. İqtisadiyyat düzgün aparılmır, elədir, belədir. Gedin, oxuyun, əgər oxuya bilirsinizsə. Davos.